Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump və onun demokrat rəqibi Kamala Harris demək olar ki, eyni səviyyədə seçici dəstəyinə malikdir. Bu barədə The New York Times qəzetinin və Siena Kolleci Tədqiqat İnstitutunun sentyabrın 10-da debatdan əvvəl açıqladığı sorğuda göstərilib. Araşdırmaya görə, Trump-ı respondentlərin 48%-i, respondentlərin 47%-i isə Harris-i dəstəkləyir. Eyni zamanda Harris vacib 7 ştatının 3-ündə Trump-ı qabaqlayır. Bu ştatlar noyabrda keçiriləcək prezidentlik yarışının nəticəsində mühüm təsir edəcək. Harris, Wisconsin, Michigan və Pensilvaniyada liderdir. Namizədlər Arizona, Georgia, Nevada və Şimali Karolina ştatlarında da oxşar səviyyədə dəstək alıblar. Sorğu sentyabrın 3-dən 6-sına dək 1695 Amerikalı arasında aparılıb.